Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının üzvü Kərim Kərimov vəfat edib. Azxeber.com-un əldə etdiyi məlumata görə Kərim Kərimov bugün vəfat edib. Qeyd edək ki, o Yeni Azərbaycan Partiyası İcra Katibliyinin sabiq müşavir və Milli Məclisin sabiq deputatlarından olub. Allah rəhmət eləsin, amin, amin, amin.